çimdirmə prosesi bitdikdən sonra körpəmizin qurulama mərhələsinə keçə bilərik. Körpənizi qurulayarkən onun dərisini sərt hərəkətlərlə deyil də, çox yumşaq bir şəkildə körpənin dərisinin üzərinə hopduracaq şəkildə gəzdirməniz kifayətdir. Üz təmizliyini həyata keçirtmək üçün öncədən hazırladığımız steril bir pambıq vasitəsilə qaynadılmış, soyulmuş suya batırıb gözü kənardan içəriyə doğru təmizləyirik və steril tənzif barmağa dolanaraq yenə qaynadılmış suya batıraraq dairəvi hərəkətlə ağız boşluğu təmizlənir. Əziz analar, qulağın təmizliyinə gəldikdə, qurulamasına gəldikdə mütləq və mütləq bariyerli qulaq çöplərinə önəm verin. Nəyə görə bariyerli qulaq çöpləri? Çünki digər çöplər uşağın qulağının dərinliyinə nüfuz edərək, xaricdə olan bir infeksiya və mikrobun daha daxilə sirayət etməsi üçün zəmin yaradır. Siz Naşa Mama məhsullarının içərisində sırf bariyerli qulaq çöplərini tapa bilərsiniz. Sonra isə körpəmizin dərisinə yağlardan istifadə edib yüngül bir masaj hərəkətləri ilə körpənizi sakitləşdirə bilərsiniz. Naşa Mama, ana əllərinin zərif toxunuşu.